Salam dəyərli kanal izləyiciləri, Talabovun kitabından izahlara davam edirik. Mövzumuz 41-ci mövzu Cəmin fərgə bölünməsi, parça-şagird məsələləri. Mövzu ilə bağlı kitabda bir neçə məsələ və məsələyə aid, yəni məsələlərin həlli üsulları göstərilib. Əlbəttə, məsələlərin hər biri tənliksiz həlli qaydası ilə yerinə yetirilib. Mən isə məsələləri həll edərkən həm tənliksiz həm də tənlikli qaydasından istifadə etmiş olaram ki, çünki bir qədər mürəkkəbləşdikdə tənlik üsulu daha rahat şəkildə həll olunur. O səbəbdən də hər iki üsulu bilmənizi istədiyimə görə hər ikisindən həllin yazacağam. Ən azından beşini bu cür həll edirəm, daha sonra da tənliklə davam edəcəm. Çünki digər çalışmaları və ya da tənlişsiz davam edəcəm, iki yoldan biri ilə davam edirəm. Çünki hər ikisi ilə həll etmiş olsam, uzun uzadı bir video olacaq. İlk çalışma birdən başlayırıq görək birdə nə yazır. Yazıq ki, Ləman 5 qələm alarsa 80 qəpi, 7 qələm alarsa 20 qəpi artıq qalar. Bir qələm neçədir və Ləmanın nə qədər pulu var? İlk öncə bir qələmin neçə olduğunu bilməliyik biz. Daha sonra da Ləmanın nə qədər pul olduğunu tapa bilərik. Tənliqsiz qaydasını yazıram, daha sonra da tənlikli qaydasından istifadə etmiş olarıq. Yazır ki, e, daha doğrusu, 12 Leman ilk öncə 5 qələm aldıqda 80 qəpiyi qalır. Daha sonra əgər 7 qələm alarsa, bu zaman e, pulu azalır, 20 qəpiy e, olmuş olur. Nə qədər çox qələm almaq istəyir? Yəni qələmlərin sayı nə qədər artırmaq istəyir? 7-dən çıxarıb 5-i bərabərdir 2 qələm artıq almaq istəyir. Daha çox almaq istəyir. Bu zaman nə qədər pul xərcləməlidir? 80 qəpiy pulu vardı. Amma bu 80 qəpiy pul, yəni 2 qələm də artıq aldıqda azalır 20 qəpiy olur. Deməli, bu 2 qələmə verdiyi pul 60 qəpiy olmuş olacaq. Əgər 2 qələmə 60 qəpiy verərsə, 1 qələm neçəyədə? 60-ı bölürük 2-yə bərabərdir 30 qəpiy 70 olacaq. Qələmin qiymətini tapdıq. Yəni birinci e, sualın cavabını tapdıqdan sonra Ləmanın nə qədər pulu var deyə soruşursa, biz qələmin qiymətini bildikdən sonra beş qələmi neçəyə də deyirsə, beş qələmin pulunu hesablamaq üçün, çünki Ləmanın beş qələmin pulu qədər pulu bir də 80 qəpiy də üstündə var. 5-i vurarıq 30-a, üstünə də gətərik 80-i, bərabərdir 230 qəpiy eləyəcək. Bunu da manata çevirsək, eləyəcək 2 manat 30 qəpi. Demə, Lemanın 2 manat 30 qəpiyi pul var. Bu tənliqsiz qaydasıdır, tənliklə isə Əlbəttə, ilk öncə biz hər zaman qələmin qiymətini bilməliyik, daha sonra Lemanın nə qədər pulu olduğunu hesablaya bilərik. Amma qələmin qiymətini bilmədiyimizə görə də deyirik ki, qələmin qiyməti məhsuldur, qələmin qiyməti qələm neçə olacaq? x qəpiy olmuş olsun. Ləmanın pulunun izəyi hesablayarıq. Ləmanın pulu 5 qələmin, yəni e, pulu qədər pul var. Biri x-dirsə, 5i 5x olacaq. Bir də üstəcə 80 qəpik. Bu ləmanın puludur. Buna e, yəni bərabər olaraq pulu başqa cürdə hesablamış olsaq, deyir ki, 7 qələm alarsa, biri x-dir, 7x üstəcə bir də 20 qəpik pulu qalıb. Bu da nə qədə? Bu da yenə də ləmanın pulu olmuş olacaq. Əgər hər ikisi eyni şəxsin eyni pulundan danışılırsa, bunlar bir-birinə bərabərdir. Və məçulları bir tərəfə yığsaq 7x-dən 5x-i çıxarıq, qalacaq 2x = 80-dən də 20-ni çıxarıq, qalacaq 60. x də bərabərdir 30. 70 olacaq. Artıq qələmin pulunu tapdıq ki, 30 qəpi idi. Bir də ləmanın pulu qalıb hesablamağa. Bunun üstündə Əlbəttə, 5i 30-a vurub üzərinə 80-i gələcük, fərqi yoxdur. 7-ni vursaq 30-a, üzərinə 20-ni gəlsək yenə də 230 qəpiy tapmış olaruq. Bunu da manata çevirdik. Yəni nə? 2 manat 30 qəpi. Davam edirik növbəti çalışma ilə. İçdə yazır ki, Aidan 8 qələm alarsa 70 qəpiyi çatmaz. 5 qələm alarsa 10 qəpiyi çatmaz. 1 qələm neçədir və Aidanın nə qədər pulu var? 1 qələmin qiymətini bilməliyik, daha sonra da Aidanın nə qədər pulu olduğunu tapmış olarıq. Tənliksiz həlli qaydasından istifadə etsək, deyirik ki, ilk öncə baxırıq ki, Leyman 8 qələm alır, daha sonra da 5 qələm e, fikrini dəyişir, 5 qələm ala bilərdir alsa əgər. Nə qədər azalacaq? Yəni azalır. Nə qədər azalır? 8-dən çıxırıq 5-i bərabərdir 3 qələm azalmış olur. Və bu 3 qələmə görə nə qədər az pul ödəmiş olacaq? 70 qəpiyi çattmırdı. 10 qəpiyi bu dəfə çatmış olmur. Deməli, fərq nə qədərdir? 70-dən çıxarıq onu bərabərdir 60 qəpik, eləmişik şey 70 qəpik borcu qalacaqdı. Deyir ki, yoxu 5 qələm alım. Bu dəfə 10 qəpik borcu qalmış olur ki, deməli 60 qəpik xeyirə düşmüş olur. Yəni 60 qəpik daha az borcdu qalmış olur. Bu 3 qələmə görə bir qələm neçədir? 60-ı bölərik 3-ə bərabərdir eləyəcəksiz 20 qəpik. Bir qələm 20 qəpik idi. Qələmin pulunu tapdıq. İndi Əlbəttə, Aydanın nə qədər pulu var deyəndə 8 qələmin pulundan 70 qəpiy azdır. 8 qələmin pulu 20-dir bir qələm, 8-ə vurarıq. Bundan da 70 qəpiy azdsa çıxırıq 70-i, çünki 70 qəpiy çatmır. 8 qələmin pulundan 70 qəpiy az olduğuna görə çıxdıq. Nə qədər olacaq? 90 qəpiy pulu olduğunu tapmış olduq. Fərqi yoxdur. 5-i də vursaydıq eyni cavab alardıq. Ona görə də vaxt itirmədən davam edək. Növbəti ə, növbəti çatışmaya da var, növbəti üsulla gedək. Növbəti üsulla tənlik qaydasından istifadə etmiş olsaq, deyirik ki, ə, biz aydanın pulunu bilmək üçün qələmin qiymətini bilməliyik. Amma qələmin qiyməti, qələm bilmədiyimizə görə x'dir. Əgər e, qələm xis e, aydan 8 qələm alarsa, bunun pul, e, qələmin puluna qədəyəcək. 8x70 olacaq. Amma Aydanın pulu 8x-dən 70 qəpiq azdır. Yəni ki, borclu qalır 70 qəpiq. Aydanın pulu 8x-dən 70-dir. 5 qələm alarsa, qələmin biri x-dirsə, 5 qələm 5x-dir. Bu dəfədə 10 qəpiyi çatmır. Onu çıxırıq. Hər iki halda Aydanın pulunu hesabladıq, bərabərdir. 8x-5x-i çıxarıq qalacaq 3x bərabərdir. 70 sağa keçsək, əlbəttə də burada çıx -10 -70-dən böyükdür. Yəni ki, bir vaxtı 10 qəpiyim çatmaya, bir vaxtı bir var 10 qəpiy borcu qalsın, bir var 70 qəpiy. Nə zaman daha ə, yaxşıdır vəziyyət? Əlbəttə ki, daha az borc qaldıqda. O səbəbdən də 70 ə, sola keçmiş olsa müsbət olacaq. Ə, Yəni belə dəşdə 70-dən 10-u çıxarıq. 70-dən də 10-u çıxanda eləyəcək nə? 60. 3x-i 60-sa x də bərabərdir 20, 70 olacaq. Qələmin pulunu tapdıq. Oldu 20. İndi biz əgər Aydanın pulunu hesablasaq 5x-dən 10-dur. x-i 20-isə 5-i 20-yə vurarıq, 100-dən də 10 çıxarıq, eləyəcək nə? 90 qəpiy. Fərq yoxdur. Digər hal-landa hesablasaq eyni cavabı almış olar. Davam edirik. Növbəti çalışma 3. Yazıç Leyman 3 qələm alarsa 30 qəpi pulu artıq qalır. 5 qələm alarsa 50 qəpi pulu çatmaz. Bir qələm neçədir və Leymanın nə qədər pulu var? Yenə də ə, biz Leymanın pulunu bilmək üçün qələmi ilk öncə qələmin neçə olduğunu bilməliyik və qələmin kimyasını tapmaq üçün də baxırıq ki, qələm, qələm deyirəm. Leman ilk öncə 3 qələm alır və bu dəfə görək 30 qəpiy pulu artıq qalacaq. Daha pulu artıq qalır. Diçi yox, mən 5 qələm alsam, yəni bu dəfə 5 qələm alarsa, nə olacaq? 50 qəpiy çatmır. Fikrini dəyişəndə daha çox almaq istəyir. Nə qədər, neçə qələm çox alacaq? 5-dən çıxırıq üçü bərabərdir 2 qələm çox alacaq. Bu 2 qələmə görə nə qədər pul ödəməlidir? 30 qəpiy üstündə vardı. Yəni artıq qalmışdı. Hələ bu 30 qəpiy pulu verəcək, üzərinə də 50 qəpiy də borcu qalmış olacaq. Deməli bu 2 qələmin pulu 30 qəpiy üstündəki pul + bir də 50 qəpiy də borcu qalacaq. Ümumi olşiktaş 80 qəpiyə bərabərdir. Deməli 2 qələm 80 qəpi idi. Onda 1 qələm neçəyədir? 80-i bölərik 2-yə bərabərdir 40 qəpi, 70 olacaq. 1 qələm 40 qəpi idi. Əgər 1 qələm 40 qəpi isə qələmin pulunu tapdıqsa, Ləmanın nə qədər pulu var? Sualına cavab tapa bilərik. Çünki 3 qələm alır və 30 qəpi idi artıq qalır. 1 qələm 40-dır, 3 üç qələm 3-ə vurarıq, 3-ünə də artıq qalan 30 qəpi gəlmiş olsaq, eləcək 150 qəpi. Bu da bərabərdir 1 manat. 50 qəpiyə. Bu qədər, yəni e, daha doğrusu tənliqsiz həlldir. Tənlişlə də, yəni bunu silməyin, burada qalsın. Sadə tənlişlə həlli yazaqçı. Yenidə qələmin pulunu burada x olaraq götürmüş oluruq. Çünki e, bilmirik qələmin pulunu bildikdən sonra biz Ləmanın pulunu hesablaya bilərik. Və deyirik ki, əgər qələmin pulu x-dirsə, Ləmanın pulunu hesablasaq, ilk öncə 3 qələm 30 qəpiy də üstündə var. Bir qələm x, 3 qələm 3x. İstəyəcək 30 qəpiy də pulu üzərində qalmış olur. Digər tərəfdən deyir ki, yox, 5 qələm alsa 5x olacaq ləmanın pulu, amma 5x-dən 50 qəpiy azdır. Yəni 50 qəpiy çatmır. 5 qələmin pulu ilə 50 qəpiy çatmır. Hər iki halda ləmanın pulunu hesabladıq, eyni puldan söz getdir və bərabərlik yaranmış oldu. Eyni dirici, digər üçün 5x e, məhsullar bir tərəfə keçsə, əslində belə olur. 3x keçəcək 50-nin yerinə, 50 də keçəcək 3x-in yerinə. Bunu yaddan çıxartmaq. Çünki istənilən qarşısında plus olan, yəni üstəgəlmə olan, istənilən qarşısında çıxma olan ədəddən böyükdür və hər zaman bərabərliyin sağından soluna keçərkən böyüyə doğru keçmiş olur bərabərləyin sağından soluna keçirsən, qarşısındakı işarə dəyişəcək. Əgər qarşında heç bir işarə yoxsa, plus olaraq götürülür, digər tərəfə keçəndə minus olmuş olur. Yəni ki, 5x-dən 3x-i çıxmış olaraq. 5x-dən 3x-i çıxanda qalacaq 2x. Məlumbəsidir niyə siz sola yazdınız? Çünki bərabərləyin sağı ilə solu bir-birinə bərabərdir. Biz bunların yerini dəyişsək, bərabərlik pozulmayacaq. Yəni bərabərləyin sağını soluna, solunu da sağına keçirsək, "=" bərabərlik olacaq. Çünki bərabərliş nə deməkdir? Biri digərinə bərabərdir. 30 50 də 30a tərəf keçir, yəni 50 ilə 30 toplandı, nəçi oldu? 80 oldu və x də bərabərdir olacaq neçə? 40. Tapdıq ki, bir qələm 40 qəpi idi. Ləmanın pulu nə qədədir? 5x, yəni 5i vurarıq 40-a, eləyəcək 200, 200-dən də 50 çıxsa nəcə 150 qəpi. Burdan da, yəni çevirsək 1 manat 50 qəpi olmuş olur. Mənə elə gəlir ki, e, tənliklə ilə də rahatdır, tənliksizlə rahatdır. E, amma tənliklə ilə həll etmək e, hər zaman sizə e, lazım olacaq. Çünki tənlikli qaydanı öyrənməyiniz vacibdir, bilməyiniz vacibdir ki, e, istənilən zaman bu yoldan istifadə edə bilərsiz. Digərləri bəzən çətinlik yaratmış olur, bunu da biləsiniz. Davam edirik 4 nömrəli məşq ilə. Yazır ki, a a'dan 5 qələm alarsa 20 qəpik pulu satmaz. 3 qələm alarsa 30 qəpi pulu artıq qalar. Aidanın nə qədər pulu var? Daha öncəki çalışmalarda bizdən ə, əlbəttə qələmin pulunu soruşurdu. Bu dəfə birbaşa Aidanın nə qədər pulu var deyə soruşur. Əlbəttə biz artıq bilirik ki, Aidanın pulunu tapmaq üçün qələmin pulunu bilməliyik. Yəni ilk öncə qələmin pulunu tapmalıyıq. Tənilsiz yolu ə, budur ki, tanışı yolundan həll edəyək. 5 qələm alarsa 20 qəpi pulu çatmaz dedi. Daha sonra deyici, "Yox, 3 qələm alım və 3 qələm alarsa 30 qəpi artıq qalacaq." Fikrini dəyişəndən sonra nə olur? Az qələm qələm alır. Neçə qələm az almaq istəyir? 5-dən çıxarıq 3-ü bərabərdir 2 qələm. Və bu 2 qələmə görə nə qədər pul az ödəyəcək? 20 qəpi çatmırdı. Yəni bu 20 qəpiq borcu silinəcək pulsuzda hələ 30 qəpikdə artıq qalacaq. Deməli 20 qəpik burdan, 30 qəpikdə artıq qaldı. Demə nə qədər ə, pul ə, irəli düşmüş oldu? Yəni az ödəməli olacaq iki qələmə görə nə qədər az ödəyəcək? Yəni iki qələmin qiyməti nə qədərdi? 20 ilə 30-un cəmi ilə də 50 qəpik. Deməli iki qələm 50 qəpiyədir. Bir qələm neçə olacaq? 50 bölünsün 2 bərabərdir 25 qəpiyə. Artıq qələmin qiymətini tapdıq. İndi Aydanın pulunu hesablay bilərik. Aydan 5 qələm alarsa 20 qəpiy çatmır. 5-i vurarıq 25-ə. Bir qələm 25, 25 qəpiy idi. Çatmır, çıxırıq, yəni 25-i. 25-də 20-ni bərabərdir. 5 dəfə 25 125. Bundan da 20 çıxsaq, yerəcək 105 qəpi. Bu da çevirsək yerəcək 1 manat 5 qəpi. Bu belə. İkinci tənlikli yolu artıq biliriki qələmin qiymətini bilməliyik, amma qələmin qiyməti məçuldur, x olaraq götürürük. Əgər qələm x-dirsə, Aidanın pulunu hesablayarkən bir qələm x-dir, 5 qələm 5x olacaq, amma 5x qədər pulu yoxdur, 30 qəpiy çatmır bu 5 qələmin puluna. 5x - 30 olacaq. Digər tərəfdən 3 qələm alarsa, biri x-dir, 3x edir. Bu zamanda 30 qəpiq artıq qal. Yəni 3 qələmin pulundan hələ 30 qəpiqlə artıq pulu var. Hər iki halda biz Aydanın pulunu hesabladıq. Bərabərlik yaradırıq. 5x-dən 3x-i çıxarıq, qalacaq 2x = 30-la. Burda niyə 30 yazmışdıq? 30 deyildi, 20 idi. 20 idi. Əlbəttə 20-nı 30-u toplayarıq, nə isə olacaq? 50 olmuş olacaq. Az öncə izah eləmişdim artıq nəyə görə? Çünki böyüyə doğru gedir və qarşısında çıxma olan həmişə qarşısında üstə gəlmə olanla kiçikdir. Spesifikans də 20-30-dan kiçikdir və 30-a doğru gedib qarısındakı işarə dəyişəcək, üstə gəl olmuş olur. 2x e, = 50-dirsə x də = 25 etmiş olacaq. Artıq qələmin qiymətini bildiyimizə görə Aidanın pulunu tapmaq üçün Aidanın pulu x e, 25-də 5-i -ini neyirik, fururuq 25-ə. Üstünə də, üstünə yox, daha daxil çıxırıq bundan 20 qəpiy. Bərabərdir. 125, 125-dən də 20 çıxsa qaldı 105 qəpiy. Bu da bərabərdir 1 manat neçə qəpi idi? 5 qəpi. Yuxarıda yazmışdıq, bir də daha yazmış olduq. 4 çalışma həll etdik, 1-i də həll edirik. Daha sonrakıları yalnız tənliklə həll etmiş olacam ki, biləsiniz. 5 nömrəli çalışmada yazır ki, hər meyvə qabına 8 alma yığsaq 10 alma artıq qalar. 11 alma yığsaq 8 alma çatmaz. Neçə qab və neçə alma var? Qabın sayını bilsək, zaten almanın sayını taparıq. Necə? Çünki bir də qab da məsələn deyək ki, bilirik ki, 8 alma var. 10 dənə məsələn qab olsa, 8-i 10-a burarıq. Bilirik ki, qablardakı almalar məsələn 80-dir. 10 dənə də artıq qalıb bunda üstünə gələrək tapmış olardı. Amma qabların sayını bilmirik. İlk öncə qabların sayını taparıq. Baxırıq ki, meyvə qabına 8 alma qoymaq istəyiblər. Sonra deyiblər ki, yox, biz 11 alma yığaq. 11 alma yığılır və baxıl bu zaman nə olur? Hər qaba yığılan almaların sayını artırırlar. Nə qədər artırırlar? 11-dən çıxırıq 8-i bərabərdir 3 alma hər qaba çox qoyurlar. E 3 alma çox yığıdıqdan sonra qabların tam dolması üçün bu dəfə ə, 8 alma çatmır. E baxırıq ki bu 3q, yəni 3 alma əgərşi neçədənə yəni neçə ə, hər neçə qabdan yığılıb tapıldıqdan sonra, yəni bir başqa sözlə desək ki, ə, yəni hər qaba 3 alma çox qoysaq Nə qədər dəyişiklik baş vermiş olur. Az öncə 10 alma ə, artıq qalırdı. Bu dəfədə 8 alma çatmır. Deməli, hər qaba 3 alma artıq qoymaqla 10 + 8 = 18 ə, alma dəyişikliyi olmuş olur. Və əgər hər qaba 3 alma ə, az qoyuruqsa, neçə dənə qab olduğunu tapmalıyıq ki, bu bu üç hər qabdan eləbi ki 3-3 götürdük, 3-3 götürdük, 18 dənə alma düzəlmiş oldu. 18-i nə edirik? Bölürük 3-ə, bərabərde 6 qabı var. Əla. Bildik ki 6 qab var. Artıq biz nə edirik? Tapa bilərik ki neçə alma var. Çünki hər qaba 8 alma qoysalar 6-nı vurarıq 8-ə, üstə də 10 alma artıq qalır. Bunu da gəlmiş olsaq bərabərde 58.70 olacaq. Yox müəllim 11 alma ilə ixtisaydıq necə olardı? O zaman da 6 qabdı, 6 ə, vurardıq 11-ə. Bu dəfə isə 8 alma ə, çatmır, yəni azdır. 11 dənə alma yığmağın 6 qabı dolmamağa 8 dənə də alma olmalıdır. Çatmırsa, deməli bunu çıxırıq bərabərdir. Nə olacaq? 58 olmuş olacaq. Hər iki halda almaların sayını tapdıq. Əlbəttə ə, tənliksiz bir qədər fikri çatdırmaqda sanki tam qavramaq biraz çətin olur ki niyə müəllim orada 18 <coughs> hardan gəlmiş oldu bir daha deyirəm hər qaba götürdük 3 3 3 3 alma çox qoyduq. Onun alma orada artıq vardı. Onları da sərf eləmiş olduq. Üstə gəl plusla hələ bir 8 almamız da çatmadı ki 11 almadan qoymuşuq olaq. Deməli nə oldu? Burda 11 almadan qabları doldurmaq üçün 10 alma, o da 18 alma lazım idi. Yəni daha öncəki qabların üzərinə gərək 18 dənə də alma qoymuş, yəni daha öncəki o 6 qabda olan almalara 18 alma da əlavə etmiş olsaydı, ondan sonra bu nə olacaqdı? 11 almadan paylamaq olardı hər qaba. Yəni bunu demək istəyirəm, bəlkə tam çatdıra bilmirəm fikrimi. Çatdıra bilmirəm deyəndə, yəni bu elədir ki, mən çatdırsam da tam olaraq ə, bəlkə də fikirdə çatışmamazlıq ola bilər. Bax bir daha deyirəm. İlk öncə 6 ə, almadan qablara 6 neçə idi? 8 almadan qoymuşdular qablara. Sonra götürdülər neçə ə, 11 almadan qoymuşullar ki, axı 10 alma artıq qalmışdı. 11 11 11 11 yerləşdirirlər ki, a bu dəfə 8 qalmır. Deməli bu qıraqda qalan 10 almanı da qoyublar qablara. Üstə gəl hələ 8 dənə də gərək olsun ki, Ümürlükdə nə qədər 18 alma əvvəlcə o qoy qablara qoyulan almaların üzərinə görə 18 dənə də gələcək nə qədər olsun hər qaba 11 almadan çatmış olsun. İnşallah ki başa düşülən olmuşdur. Tənliqsiz yazdıq, tənlişlə yazırıq ki, tənlişlə necə olur? Bu zaman qələmin rəngin dəyişir. Biz dedik ki, bilsək ki, neçə qab var, almaların sayını tapa bilərik. Bilmədiyimizə görə deyirik ki, qabların sayı qab x-ə bərabərdir. Əgər x-ə bərabərdirsə, hər qaba 8 alma qoysalar, almaların sayını tapa e, bilərik. Neçə alma olacaq? Qabdakı almaların sayı nə qədər olacaq? 8x-ə vurarıq, yəni 8x. Üstə gəl hələ qrafda da neçədən alma qalıb? 10 dənə alma qalıb. Əla daha sonra 11 almadan qoysa x dənə qabda hərəsinə 11 11 yerləşdirilsə 11x alma olacaq amma 11x alma yoxdur nə qədər azdır 8 dənə çatmır çıxılsınsa yəni 11x almadan 8 dənə azdır hər iki halda eyni almaları hesabladıq bərabərlik var 11x 8x 11x-dən 8x çıxırıq çünki hər ikisi müsbət ədəddir və əlbəttə ki böyükdən kiçik çıxılacaq bərabərliyin sağından soluna keçdikdə o qalacaq necə 3x bərabərdir. Bunlar isə toplanacaq. Bir müsbət, digəri çıx bilindi qarşı plustdur, yəni çıxmadı, çıxma ə, üstə gəlməyə doğru gəlmiş olacaq və toplanılacaq. Nə olacaq? 18. x də bərabərdir 6.70 oldu. Deməli qabların sayı oldu 6. Az öncə də tapmışdıq, amma bu dəfə tənliklə daha rahat və daha sadə olaraq ə, həll etmiş oluruq. Ə qabların sayını bildikdən sonra almaların sayını tapmağa nə var ki? 11x eləyəcək 11i 6-ya vuracaq 66. 66-dan da 8 çıxıb necə 58. Bu qədər sadədir. Ona görə də, yəni e, digər üsulun nə qədər, yəni tənliqsiz həlli nə qədər asan olursa olsun, fikri başa düşmək o qədər çətindir. Tənliklə bəlkə də biraz çətin görünəcək tənliqsiz həll edənlər üçün amma fikri başa düşmək, nəyi nə üçün etdiyimizi bilmək daha asandır. O səbəbdən də yenə yəni, tənliklə daha rahatdır, hətta bir qədər də çətinliklər qarşımıza gəlib çıxsa, tənliqsiz fikri çatdırmaq ümumiyyətlə çətinləşmiş olur, amma tənliklə hər zaman rahat hesabla bilərsiz, əgər tənlik, tənlikli qaydanı bilsəniz. Ona görə də Tənliklə riyaziyyatla davam edirik. 6 nömrəliə baxmağa hazırlıq. Hər güldan bir, hər güldana 5 gül qoysaq 7 gül artıq qalar. 9 gül qoysaq 1 gül çatmaz. Neçə güldan və neçə gül var? Güllər və güldanlar. İlkincə biz güldanların sayını bilməliyik. Daha sonra hər güldana 5 gül qoyulur, 7 gül artıq qalır. Neçə gül olduğunu tapa bilərik. Və güldanların sayını bilmədiyimizə görə deyirik ki, güldan x-dir. Yəni x dənə güldan var. Hərəsində 5 gül qoysaq, neyidirik? Necəsə hesablayardıq. Məsələn, x olmasaydı 10 olsaydı, 10 güldan 5 dənə güldan nə qədər gül qoymaq lazımdır? 5i 10-a buraldıq 50. Amma bilmədiyimizə görə x-dir ki, nə? 5 * x = 5x güldanlarda olan güllər. Üstə gəl 7 dənə gül qraqda var. Bu oldu güllərin sayı. Digər şəkildə 9 gül qoysaq, x dənə qabda hərəsində 9 gül qoysaq 9x olacaq. 1 gül çatmır. Yəni 9x-dən 1 dənə azdır bərabərdir. 5x + 7 = 9x - 1-ə. 9x-dən 5x-i çıxmış olaraq ki, qalacaq 4x = 7 ilə də 1-i toplayaraq eləcə 8. Çünki müsbət mənfi toplanılacaq. Burada da qalacaq x = 2. Deməli, neçə güldan var? 2 güldan var. Neçə gül var? 9-u 2-yə vurub bundan 1 çıxmış olsaq 17 etmiş o olacaq bu qədər. Davam edirik, növbəti çalışma. 7-ni. Yazır, hər partada 2 şagird oturarsa 10 şagird şagird ayaq üstə qalar. 3 şagirdə oturarsa 4 parta boş qalar. Neçə parta və neçə şagird var? Partaların sayını bilsək, şagirdlərin sayını tapmaq elə də çətin olmaz. Ona görə də ilk öncə biz partaların sayını bilməliyik. Partaların sayı isə bilmirik. Bilmədiyimizə görə parta x sayda deyirik və hər partaya 2 şagird yerləşsə, təki partlər sinifdə partlara qoyulub, hesablayanda e, nəyinə partlarları sayırıq? Vururuq 2-yə ki, birdik nə qədədir? 2-ni x-ə vurarıq, yəni neçə 2x partlarda yerləşən şagirdlər. Üstə gəl 10 şagird də ayaq üstə qalıb, bunu da üstə gəldik. Bərabərdir 3 şagirdə oturarsa 4 parta boş qalar. Axı x dənə parta vardı. Əgər bunun 4-ü boş qalarsa, biz dolu partları uşaqları necə dolu partalarda olar uşaqları sayırıq. X dənə partadan 4 dənəsi boş qalarsa x - 4 dənəsi dolu olacaq. Bax dolu partalar bunlardır. Bunun da nisbi 3 şagirddən vursaq burarıq 3 şagirddən şagirdlərin sayını tapacağıq. Çünki dolu partaları sayırıq da biz boş partaları niyəsa şagirdləri sayanda boş partaları niyə sayaq ki saymırıq. Onları çıxdıq qırağa, onları saymayacağıq. Cəmi X dənədir. Bunun 4 dənəsini dolu partaları saydıq. Sonra da sayını vurarıq 3-ə. Məsələn deyək ki, 10 dənə partadır, 7 e, məsələn 7. Al 4 dənəsi boşdur, o 4 dənəsini saymırıq. 6 dənə partanı saydıq. 6 dənə parta 3-dən vururuq, 3-ə. Deyirik ki, nə qədədir? Məsələn deyək ki, 18 şagird var. Nə isə fikrimi çatdırdım. Artıq tənliyimiz hazırdır, həll edirik. Burdan yazırıq 2x + 10. Mötərizəni açırıq, x-i 3-ə vururuq. Mötərizə daxilindəki hər bir həddi mötərizə xarizindəki vuruğa vurmalıyıq. X-i 3-ə vururuq, eləcək 3x çıxılsın 4-ü də 3-ə vurarıq, yəcə neçə 12. Artıq sadələşdirmiş olduq. 3x-dən 2x-i çıxaracağıq x bərabərdir 10-la 12-ni toplayarıq, yəcə neçə 22. Deməli, neçə parça var? 22 parça var. Partaların sayını tapdıq. Nəyin iri? Əlbəttə şagirdlərin sayını tapmalıyıq. Şagirdlə iləşərsə, 2 şagirddən əyləşərsə 2-ni neyin iri vururuq 22-yə? İstəjacal 10 şagirddir. Ayağ üstə bu da oldu 44 54. Deməli 54 şagird var. Bu qədər keçiriş növbəti çalışmaya. Parta ə, hə. Elə bildim ki, iki üsulla yazmışam, cildən yarımışam. Yuxarıda 8-ə baxırıq və qırmızı qələmlə yazaq. Şagirdlər partalara 2-2 oturarsa, oturduqda 8 nəfərə yer çatmaz. 4-4 oturduqda 3 parça boş qalır. Neçə parça və neçə şagird var? Neçə parça var? Biz əlbəttə əvvəlcə dedik ki, partlaların sayını bilsək, şagirdlərin sayını tapa bilərik. Amma bilmədiyimizə görə x yazdıq. Neçə parça var? X parça var və Hər partada 2 şagird əyləşərsə, yəni 2 2 oturmaq nə deməkdir? 2 nəfərdən otururlar. Hər partada 2 nəfər oturacaq deməkdir. Bu olacaq 2x. Oturan şagirdlər 8 nəfərə yer çatmaz demək nə deməkdir? Yəni ayaq üstə qalıblar da. Üstə gəl bir də 8 nəfər də hələ qıraqda var. Gözləyir. Amma deyir ki, 4-dür oturduqda 3 parça boş qalar. Biz az öncə dedik ki, dolu partalardakı şagidləri sayar. Yəni şagidləri sayarkən boş partalarda şagird yoxdursa o partanı niyə sayırıq? Bizə şagirdləri saymaqlar, şagidlərin sayını burada yazmış oluruq. O səbəbdən də x dənə partadan 3 dənəsi boş qalsa dolu partlar x - 3 olmuş olacaq. Və bunu da 4 nəfərdən əyləşirlərsə 4-ə vurmuş olarıq. Hər iki halda şagirdlərin sayı hesabladıq bərabərlik var. Yazırıq 2x + 8 = Hər bir həddi 4-ə vursaq 4x - 12 etmiş olacaq. Buradan da 4x-dən 2x-i çıxılacaq 2x = 12 ilə 8-i toplayaraq eləcək 20. x də bərabər olacaq 10. Artıq partlaların sayının 10 olduğunu bilmiş olduq. Şagirdlərin sayını necə tapırdıq? Şagirdlərin sayı 2x + 8 isə 2-ni 10-a vurarıq, eləcə 20 + 8 necə? Necə isə 28. Deməli 28 şagird var. Davam edirik. 9 nömrəli çalışma. Yazır ki, hər evin həyətində 50 ağac əkilərsə 70 ağac artıq qalar. 60 ağac əkilərsə 70 ağac çatmaz. Neçə ev və neçə ağac var? Neçə ev olduğunu bilsək, hər evdə verilən ağacları bildiyimizə görə ağacların sayını tapa bilərik. Amma bilmirik, bilmədiyimizə görə deyirik ki, evlərin sayı x-dir. X dənə ev var. Və 50 ağacdan əkilərsə hər evdə, 50-ni neyə edirdik? Vururduq x-ə. Amma bu dəfədə 70 ağac da hələ qıraqda qalır. Üstəcə 70 ağac da artıq var. Bu ağacların sayı Digər tərəfdən deyir ki, 60 ağac əkilərsə, yəni hər evdə 60 ağac əkilərsə, x dən evdə hərəsində 60 ağac, 60x ağaclar. 6x yazdım. Bu dəfə isə 70 ağaç çatmır. Yəni ki, 60x ağacdan 70 dənə azdır. Hələ 70 dənə gedib gətirməlidirlər ki, hərəsini 60-60 əkilsin. Bərabərdir. Hər iki halda ağacların sayını hesabladıq, bərabərlik var. 50x60 60xdən 50x, 60, 60x 50x çıxarcaq 10x bərabərdir. 70 ilə 70 toplayaraq alacaq 140. X də bərabər olacaq neçə 14-ə. Deməli 14 ev var. 14 ev var. Bizdən də soruşur neçə ağac var? Ağacların sayını tapmaq üçün 50x + 70-dir ki, 50-ni az öncə x-ə vurmuşduq. Artıq x-i bildiyimizə görə 14-ə vururuq. Üstünə də 70 gəlsək ə 770 70 olacaq. Deməli 770 ağac var. 10 nömrəli çalışmaya baxırıq görək nə yazır 10 nömrəli çalışmada. Yazır ki, ata cibində olan puluna 6 kq ət almaq istədi, lakin 4 manat pulu çatmadı. Ata 5 kq ət aldı və 4 manat pulu artıq qaldı. Atanın nə qədər pulu var? Atanın nə qədər pulu olduğunu bilmək üçün ətin kilosunu bilməliyik. Məsələn Biri desə ki, mən ət almışam. Və mənim məsələm ki, 4 manat CV-də pul qalıb. Ət almamışdan öncə nə qədər pulum vardı? Soruşanda siz o saat deyərsiz ki, ət neçə idi? Çünki ətin qiymətini bilməlisiz ki, atanın pulunu hesablaya biləsiniz. Ətin qiymətini də bilmədiyimizə görə deyirik ki, ət x manatdır. Ata 6 kq ət almaq istəyir. O zaman gələc 6x pul ola. Amma bu 6x puldan 4 manatı çatmır, yəni ki azdır. Çıxırıq 4 manat. Yəni atanın 6x - 4 manat pulu var. Digər tərəfdən 5 kq ət aldı və kq-ı x manat olan 5 kq alsa 5x atanın atə verdiyi pul üstə gəldə hələ 4 manat da artıq qalır. Bax burada yazıb ki 4 manat artıq qaldı və hər iki halda atanın pulun hesabladığımıza görə bərabərlik var. 6x-dən 5x-i çıxmış olsak qalacaq x = 4 dəfə 4-ü toplayırıq. Çünki sağa keçsək müsbət olacaq və topladıqda 8 etmiş olur. Deməli ətin kiloqramı 8 manat olduğunu bildik. Bundan sonra atanın pulunu hesablaya bilərik. Atanın pulu nə qədədir? 5x + 4. 5 dəfə 8-in 40 üstə də 4 gəlsək 44 manat atanın pulu var. davam edirik 11 nömrəli çalışmayla. Yazılır ki, paxta olan oturacaqların hər birində 2 adam əyləşsə 20 nəfərə yer çatmaz. 4 adam əyləşsə 3 oturacaq boş qalır. Paxta neçə adam var? Paxtadakı adamların sayını bilmək üçün oturacaqların sayını bilməliyik. Çünki oturacaqda oturan adamlar neçə-neçə əyləşibsə, həmin o oturacaq oturan, yəni dolu oturacaqların sayı hər oturacaqda oturan bərabər sayda oturan adamlara vurmuş olarıq, eyni yerəş şey tapmış ol olar. Amma bilmirik, deyirik ki, cürlü sayın. Deməli biz ilk öncə nəyi bilməliyik? Oturacaqların sayını bilməliyik və bilmirik, deyirik ki, oturacaqlar o turacaq. Nə qədərdir? X dənədir, məhculdur. Və hərəsini 2 adam ayələşsə solo oturacaqlarda olan adamların sayı adamların sayından əlbəttəcə 2x etmiş olacaq. 20 nəfərə yer çatmamaq nə deməkdir? Ayaq üstə qalıblardır. Onlar da ordadır. Yəni adamlar 2x oturanlar üstəcə bir də ayaq üstə qalan 20 nəfər. Bu oldu adamların sayı. Digər şəkildə deyir ki, 4 adam yerləşsə isə 3 oturacaq boş qalır. Az önce dedik ki, biz dolu oturacaqdı olan adamla, yəni dolu oturacaqları sayarıq. Ondan sonra vurarıq dolu oturacaqda oturan hər şəxs neçəsi bərabər sayda ayləşibsə, onların birinin sayına vursaq tapmış olar. Ona görə də x dənə oturacaq varsa, bunun 3-ü boş qalırsa, çıxırıq 3-ünü. Dolu oturacaqlar olacaq nə? x - 3. Bunu da neyinə hərich? Vurarıq 4-ə, çünki 4 adam ayləşər hərəsində. Dolu oturacaqda olan adamların sayı x - 3 fərq vurulsun 4-ə. Hər iki halda adamların sayını hesabladıq, eyni adamlardan söz gedir, bərabərlik var. Buradan da yazırıq 2x + 20 = 4-ü x-ə vuraq, 4x - 4-ü 3-ə vuraq, eləcə nəçə 12. 4x-dən 2x-i çıxsaq qalacaq ə, 2x = 20-də 12-ni toplamış olar. Nəyə görə? Çünki 12 kəssə 20-yə tərəf müsbət edir, toplanmış olacaq və olacaq nəticə 32. 2x = 32-dirsə, x də bərabərdir nəcə edəcək? 16. Artıq birdir ki, 16 dənə oturacaq var. Əgər 2 nəfərdən əyləşirlərsə, nə olacaq? 2-ni vurarıq 16-ya. Burda yazıldı 2 * 16 -ya. + 20 nəfər də ayaq üstə qalıb. 32 32-ni də 20 minus 30-dan 20 gəlsə eləcə 52. Deməli 52 adam var. Parkda nə qədər adam var? 52 adam var. A variantında cavab verilmişdir. Davam edirik. Plan silim. 12 nömrəli çalışmaya baxırıq. Yazır ki, bağçada olan uşaqların hər birinə 2 konfet paylansa 12 konfet artıq qalır. 3 konfet paylansa 8 konfet çatmaz. Bağçada neçə uşaq var? Bağçada neçə uşaq olduğunu bilmirik. Zaten konfetlər də uşaqlara paylanıb. Burada biz konfetlərin sayını bilsək, uşaqların sayını e, tapmaq, e, belə deyək də, paylanan burada konfetlərdir. O səbəbdən də e, uşaqların sayını bilmərik və konfetlərin sayı bu uşaqların sayına görə hesablana bilər amma bizdən konfetlərin sayını istəmir, uşaqların sayını. Ümumiyyətlə konfetlərin sayını tapmaq üçün biz ilk öncə uşaqların sayını bilməliyik. O səbəbdən də elə uşaqların sayını tapdıqdan sonra bizə konfetlərin sayı lazım deyil, amma konfetlərin sayını da məsələdə istifadə etmiş olaraq bərabərlik yaratmaq üçün. Neçə konfet var? Baxışdayın, neçə uşaq var? Uşaqların sayını bilmirik. Uşaq olaraq yazırıq x dənə uşaq var. Və konfetləri hesablasaq Niyə yarış? Əlbəttə e, x dənə uşaq hərəsini 2 konfet versələr konfetlərin sayı olacaq 2x. Yəni uşaqlara verilən konfetlər 12 dənə də konfet qıraqda qalır + 12. Bu oldu konfetlərin sayı. Biz tənliyi həll etmək üçün konfetlərin sayından istifadə etməliyik. Bərabərdir 3 konfet paylansa 8 konfet çatmaz. X dən uşaqda hərəsini 3 dənə versək 3x olmalıdı. Amma 3x konfet yoxdur. Nədir? 8 dənə konfet çatmır. Yəni 8 dənə azdır 3x konfetdən. Buna görə də tənliyi qurduq. 3x-nə x-i çıxaracağıq, 2x-i çıxaracağıq, x bərabərdir 12 ilə 8-i toplayırıq, yəni top nəçay 20. Bundan sonra da bildik ki, uşaqların sayı 20-dir D variantı. Konfetlərin sayını soruşmur, soruşsaydı bunun davamını da gətirmiş olardı. Davam edirik 13 nömrəli çalışmada yazır ki, sürücünün cibində olan puluna 40 litr benzin alarsa 5 manat pulu artıq qalır. 50 litr benzin alarsa 2 manat pulu çatmaz. Sürücünün neçə manat pulu var? Əlbəttə biz bilirik ki, 40 litr benzin alarsa 5 manat pulu artıq qalmış olur. Benzin neçiyədir, benzinin qiymətini bilmirik. Biz sürücünün pulunu bilmək üçün benzinin qiymətini bilməliyik. Məsələn, birə gedib benzin alıbsa 40 litr, 5 manatda pulu artıq qalıbsa, bizə desək ki, benzin almamışdan öncə nə qədər pulum vardı? Biz deyək ki, benzin neçə aldın? Bu sualı verək, çünki benzinin qiymətini bilməliyik. Bilmədiyimizə görə də yuxarı onu bir dənə silim bu sanki qarışıqlıq yaradacaq. Əla. Benzin B e n z i n nə qədərdi? X qəti idi. Çünki manat olsa, e, məsələn ki, 1 manat olmuş olsa, e, əlbəttə və e, yaxud deyək elə manatdır, heç bilmirik, manatdır, qəpi idi qalaq. Mən e, qəpi dedim, amma e, gələcəkdə məsələni burada həllim artıq bilirəm məsələni oxuduqdan sonra burada qəpi oldu. Amma siz e, sizin üçün bəlkə çətin olsun. Biz də bilmirik, manatdır, qəpi idi, bilmədiyimizə görə 40 litr benzinin pulu qiyməti x-dirsə, yəni manat qəpi olduğunu bilmədiyimizə görə Təyin nə qədər olacaq? 40-ı x-ə vurarıq, olacaq 40x. Üstəcə 5 manat da pulu qalmış olur. Əla. Digər tərəfdən deyir, 50 litr benzin alsa, 1, e, 1 litri x-dir, 50 litrlik 50x olmuş olacaq. 2 manat pulu çatmır. Aha, deməli 50x-dən 2 manat əskik idi, çıxırıq 2-ni. Hər şey aldıq, hesabladıq, burdan da 50x-dən 40x-i çıxaraq alacaq 10x bərabərdir 5-dən 5-lə də 2-ni niyəyə toplamış olarıq? tap e, olacaq 7 əla. Deməli nə oldu? 10x = 7. Müəllim 7 nədir burada? Manatdır, ma manat. Çünki biz manatla hesablamışıq. 5 manat, 2 manat. Burda, yəni 10 litr benzin üçün 7 manat pul ödəməlidir. Və burdan da deyirik ki, qəpiyə çevirmiş olsa, yəni biz əlbəttə ki, onluq kəsrləri e, tam olaraq bilməsək əsində 4-cü sinifdə artıq kəsirləcək gələcəkdə. Bilmədiyimizi düşünərək bu 7 manatı qəpiyə çevirmiş olsaq, 1 manat 100 qəpiyə, 7 manat isə 700 qəpi. Deməli 10x700-dürsə, x də neçə qəpiyə 70 olar? 700-ü bölərək ona necə 70 qəpi. Bu məsələ də deməli benzinin 70 qəpi olduğu dövründə yazılmışdır. Nə yaxşı, gözəl vaxtlar idi. Bu qədər. 70 qəpi e, tapdıq ki, zenin 70 qəp. Artıq biz sürücünün neçə manat pulu var tapa bilərik. İlk öncə qəpi ilə ə, tapmış olarıq və yaxud da ə, belə deyək də, müəllim, elə ə, bu şəkildə də yazarıq. Tamam, bunu yazım daha sonra deyəcəm. 40 40-ı vuraram 70-ə, 40-ı vuraram 70-ə, taparam ki, neçə qəpi eləyəcək. 4-ü 7-yə vursaq 28, sıfırlar da yazsa 2800 qəpi. Bu da bərabərdir, yəni 40 litr benzinin pulu nə qədər eləyir? Yəcəş 28 manat. Üzərinə də 5 manatı gələrəm. 28 üzərinə də gəlsəm 5-i bərabərdir sürücünün pulu 33 manat olmuş olacaq. Bu 1. Əgər ki, yəni biz hara qədər gəlmişdik? Manat gəldi bizə, rast gəldi, biz qəpiyə çevirmiş olduq. 10x 7 manatdır. 7 manat. Bunu yazdıq. 40x nə qədər olacaq? Yəni 40 ondan nə qədər? Belə deyək də 40x-də 10x-ə görə 7 manatsa 40x-də əlbəttə ki 40x-də bərabərdir. Nə çıxır? 4 dəfə çox, çünki 40 ondan 4 dəfə çoxdur. 7-ni də 4 dəfə çoxaldı. Yəni hər bir həddinin yarısı bərabərlərin sağını da, solunu da 4-ə vurmuş olarıq ki. O zaman 4-ə vurduq 40x, bu anda 7-ni də 4-ə vuraraq necə 28 manat. Əlbəttə siz bu cür hesablamadığınıza görə buc demədim. Deməli 40 x-in 28 manat olduğunu bildiyimizə görə sürücünün pulunu hesablayarkən üstünə 5 də gəlmişdik. 28-in üzərinə də 5i gələrdik, bərabərdi 33 manat olduğunu taparlıq. Doğru cavab D variantı. Davam edirik 4 nömrəli çalışmayla. Yazır ki, satıcı mağazada 2 kartovun hər kiloqramını 70 qəpikdən satsa, 20 manat zərər edər. 80 qəpikdən satsa, 30 manat qazanar. Mağazada neçə kiloqram kartof var? Əlbəttə, mağazada neçə kiloqram kartof olduğunu bilmirik. Bizdən pulu soruşmur. Əgər pulu soruşsaydı, biz kartofu tapdıqdan sonra neçə kiloqram kartof olduqdan sonra pulu da hesab. Amma e, bərabərlik yaratmaq üçün, yəni kartofa verilən pulu da hesablamalıyıq, bilməliyik. Bilmədiyimizə görə, deyir ki, mağazada neçə kiloqram kartof var? Deyir ki, x kiloqram kartof var. Kartofu yazıb da kartof x kiloqramdır. X kiloqram kartovdusa bunu bir dəfə burdan götürəm. Gəldi çıxdı bu dəfə. Tamam. 70 qəpikdən satsa 70x70 olacaq. Qəpiklə hesablayırıq. 20 manat zərər edir. Manat da niyə yazaq? Qəpiklə hesablamışıq. Bunu da qəpiklə yazmalıyıq. Zərər etməsi o deməkdir ki, biz yəni istəyirik ki, bu zərəri ödəyək. Nəniyə? əliyyətçi Elə sanki aldığı qiyməti bərabərləşdirmiş olaq. O zaman deyir ki, 20 qəpiy zərər etmisən, görək bu kartovulu neçəyə almışdı? Yəni üstünə görə 20 manat da verək ki, bu adama bunun zərərini ödəmish olsun, sanki zərərini ödəmiş olaruq. 70x üstə gəlinə bir də 20 manat 2000 qəpiy etmiş olur. Qəpiyə çevirdik. 2000 qəpiy bərabərdir. Digər şəkildə deyir. 80 qəpiy dən satsa x-i neyinə yərəc? Vurarıq 80-ə, necə? 80x. Bu dəfə 30 manat qazanar. Qazandığı lazım deyil. Əgər məsələn bizə lazımdır ki, görək kartofu neçəyə alıb. O 30 manatı bundan çıxarıq ki, yəni çıxsaq o 30 manatı kartofun neçəyə aldığını bilərik. Yəni belə deyək də, maya dəyərini vermiş olarıq. Çıxırıq 30-u. Aha, niyə çıxdıq, müəllim? Ax, az öncə bu artıq qalır. Bu qədər qazanırs, üstünə gəlməyə xeyr. Biz Bunun pulunu hesablamıruq. Kartovun neçə aldığını hesablayırıq. Bu 30 manatı da qəpiyə çevirsək 3000 qəpiyə 70 olacaq. Əslində yazmasaydıq da sonda da çevirə bilərdik. Yəni siz istəsəsiz sonda da çevirə bilərsiniz. Necə olacaqdı? Əlbəttə ki, 80x-dən 70x-i -si çıxıb qalacaq neçə? 10x bərabərdir 20-nə də 30-u topluyardıq, eləcə də 50 manat ə 10x 50 manatdsa, bu zaman x də neçə olacaq? Yəni kiloqramı 70 qəpikdəndir. Bunu isə artıq nə edirik? Əlbəttə qəpiyə çevirməliyik ki, biz bilməlik neçəyə satılmışdır. Mütləq burda nə edirdi? Çevirirdi. Ona görə də Elə, əvvəlcədən siz çaşmayasınız deyə biz qəpiy ilə hesablamışıqsa qəpiy ilə də yazarsınız. Sonda çevirməyib burada götürərsiz. O 50-ni 10-a bölərsiz. Yəni siz ki nə qədər kartof vardı? 5 kq kartof vardı. Xeyr. 5000 elir. 5000-i 10-a bölərik necə necə 500 kq kartof etmiş olacaq. Deməli mağazada 500 kq kartof var. Doğru cavab C variantı. Və bir daha deyirəm, kartofu kiloqramın biridirik. Zərər, burada zərər eləyirsə, zərərdən söz gedirsə, biz kartofun kiloqramından istifadə edirik. Bunun maya dəyərini hesablayırıq ki, nəyə bərabərdir. Necə almışdı, necə olmuşdu? Çünki e, maya dəyərini bilsək, yəni ona görə biz nə qədər kartof olduğunu tapa bilərik. Biraz açıqlama verək ki, e, indi biri gəlib deyəndə ki, əşi falan qədər ziyan elə, kartof almışdın, falan qədər ziyan elədi. Yəni sən də neçə kiloqram kartof almışdın. Yəni görəsən nə qədər ziyan elə? Belə deyək də, bu ziyan deyək falan qədər görə hər kiloqramında nə qədər ziyan eləyib bu. Ona görə tapı soruşardıq ki, nə qədər kartof almışsan. Və və yaxud da kartofun neçəyi almışdın, darşı, nə qədər kartofa. Kartofun neçəyi almışdın? Yəni 70 qəpikdən satdım, 20 man zərər elədim. Sən o saat deyəcəksən ki, e, neçə almışdın kartofu? 70 qəpikdən satdın. O da deyəcək ki, məsələn 75 qəpikdən və yaxud da 80 qəpikdən. İndi bir-birikdə, yəni budur. Davam edirik, növbəti çalışma 10 5 Albomon hər səhifəsində səhifəsinə 4 şəkil yapışdırılsa 18 şəkil artıq qalar. 6 şəkil yapışdırılsa 42 əlavə şəkil üçün boş yer qalar. Albomon neçə vərəqi var? Deməli biz bilirik ki, albomon vərəqlərin sayını bilsək, şəkillərin sayını, ümmi şəkillərin sayını və şəkillərin sayını bərabərləşdirdikdən sonra albomun vərəqlərinin fərqini tapa bilərik. Yəni bu bərabərlikdən istifadə edib fərqlərin sayını tapa bilərik. Amma səhifəsinə deyir 4 şəkil yapışdırırlar. Burada diqqətli olaq. Albomunsa neçə vərəqi var deyə soruşur. Bildirirəm ki, bir vərəq 2 səhifədən ibarətdir. Tamam. Albomun neçə vərəqi var? Vərəqlərin sayı x dənədir. Hər səhifəsinə 4 şəkil yapışdırılmış olsa, yəni belə deyək də, vərəqlərin sayı daha doğrusu 2x götürək. Səhifələrin sayı x olmuş olsun. Albomun hər səhifəsinə 4 şəkil yapışdırılsa, x dənə səhifə var. Hərəsində 4 şəkil yapışdırılsa, 4-ü neyərik? Vurarıq x-ə. 18 şəkil artıq qalar. Aha. Hələ üstə gəl 18 artıq. Bu şəkillərin sayıdır. Digər tərəfdə şəkillərin sayını necə hesablayırıq? Deyir ki, 6 şəkil yapışdırılsa 42 əlavə şəkil üçün bu şiir qalar. Bunu da bildik. Deməli, nə edirik? 6x-dən, yəni hər səhifəyə 6x-dən yapışdırsam bu qədər şəkil yoxdur axı. Bu şiir qalmaq budur ki, şəkillər çatmır. Deməli 6x şəkildən Nə olacaq? 42 dənə azdır şəkil. 6x şəkli yoxdur. Olsaydı, yəni belə deyək də dolmuş olacaqdı. Yoxdur, 42 dənəs azdır. Hər iki halda şəkillərin sayını hesabladıq və bərabərlik qaradırıq. 6x-dən 4x-i çıxsa qalacaq 2x bərabərdir. 18-lə 42-ni toplamış olsaq, neçə olmuş olur? 60-70 olacaq. Biz vərəqlərin sayını tapmaq istirdik. 2x vərəqlərin sayıdı. Burada 2x-in 60-a bərabər olduğunu tapdıq. Səhflərin sayını sorsaydı, əlbəttə ki, 2x səhfi neçə səhifə var? X dənə də baxın, tam tərsinə yazmışıq. Vərəqlərin sayı x yazmalıdı, tərsinə yazmışıq. <laughs> yəni 1 dənə x dənə vərəq varsa, niyə bunu soruda 100 yazmışdı, sonradan dəyişdik. 2x də səhifə var. Üzrə xin. 2x də səhifə var. Ə e, bir daha deyirəm. 1 dənə vərəq 2 səhifədən ibarət. Yəni x dənə vərəq varsa bunun 2 qatı qədər səhifə var. Yatdandan çıxartmayaq. Orda yazanda düz yazmamışıq. 2x, yəni 60 dənə səhifə var. Vərəqlərin sayı nə qədər olacaq? x-dən olacaq. Bu da bərabərdir 30.70 olar. Doğru cavab B variantıdır. Yatdandan çıxartmayaq bunu heç bir zaman yatdan çıxartmayaq. Və biz burada 4x yazdıq. Bir dəqiqə səbirli olun. Burada da düz yazmamışıq, çünki məsələni yenidən yazmalıyıq. Fərqlərin sayı niyə dəyişdi? Biz x dənə vərəq x tənə, səhifələrə yapışdırılır. Hər səhifəyə 4 dənə. Bir dəqiqə üzr istəyin. Cavab da orada düz gəlməyəcək, çox güman ki, 2x-i vurarıq 4, 4-ü vurarıq 2x-ə. 4 vurulsun 2x. Bu da yeyəcək nə? 8x. Bir dəfəlik yazaq da. 8x / 18 = hər səfəyə 6 şəkil yapışdır, 6-nı 2x-ə vursaq eliyəcək 12x - çıxılsın 42 dənə şəkil çatmır. Burdan da 4x = 42-ni 18 toplasaq eləcək 60. x də bərabər olacaq 15-ə. Neçə vərəq var? 15 vərəq var. Bunu burdan silək. Vərəqlərin sayı 15 olmuş olacaq. Nəyə görə yazarkən diqqətsiz oldum burada? İlk öncə 2x yazdım, sonra niyə dəyişdim ki onu? Hər vərəq 2 səhifədən ibarətdir. Yəni x dənə vərəq varsa 2x də səhifə olmuş olacaq. Bu səhifəyə qədər, yəni izah elədik. Davamı növbəti səhifələrin video izahı da növbəti video izahda olacaq. Bu qədər. Əgər bəyəndisə bəyən düyməsini basmağı unutmayın və kanala abunə olmamısansa kanala abunə olun, dəstək olun. Hər birinizə də öncədən təşəkkür etmiş oluram.